ibadətlərimizin, itaətlərimizin, əhl-i beyt saxladığımız əzadarlıqlarımızın qəbul olmasına Peyğəmbər və Ali Peyğəmbərə ucadan salavat zikr edin. Allahümmə salli ala Muhammed və Ali Muhammed. Məclisdə gözü olub gələ bilməyənlərin, məclisdə iştirak edənlərin əmvatına ucalı salavat zikr edin. Allahümmə salli ala Muhammed və Ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin və salatu vesselamu ala seyyidina Muhammedin və alihi't tahirin. Allahümmə salli ala Muhammed və Ali Muhammed. Və la'netullahi ala a'daihim ecma'in minel an ila qiyam yevmiddin. Rabbi şrah li sadri və yessir li emri və hlul uqdeten min lisani yefqahu qavli. Bir daha xanım Zəhra salamullahi aleyhanın şəhadəti münasibəti ilə hamınıza başsağlıq verirəm. Allah bizi xanıma layiq olan yas saxlayanlardan qərar versin. Allah Teala Quran-ı Kərimdə bizi vəhdətə çağırır, birliyə çağırır. Allah Teala vəhdəti nemət hesab edir. Vədkuru ni'mətəllahi deyir. Allahın nemətini xatırlayın. Vəhdət Allahın nemətlərindən biridir və Allahın bizə bəxş etdiyi ən böyük nemətdir. Allah Teala buyurur, biz sizdən öncəki peyğəmbərləri də, yəni İslam peyğəmbərindən öncəki rəsulları, peyğəmbərləri də göndərdik ki, insanları vəhdətə çağırsın. Allahın əmrlərini, göstərişlərini həyata keçirsinlər. İslamdan öncə gələn peyğəmbərlər də insanları birliyə çağırıblar, vəhdətə çağırıblar. İndi də çoxları birlikdən, vəhdətdən danışır. Vəhdətin əhəmiyyətini hamı başa düşür. Amma əsas mexanizmidir. Allah təkcə bizi vəhdətə çağırmır. Təkcə bizdən birliyi, həmrəyliyi tələb etmir. Həm də ona yol göstərir. Onun mexanizmini bizə bəxş edib. Bu çox mühüm bir məsələdir. Vəhdət yaxşıdır. Necə edək ki, bizim vəhdətimiz olsun. Birliyimiz olsun. Allah Teala Şura surəsinin 13-14-cü ayələrində buyurur: "Şər'a lekum minəd-dini ma vassa bihi Nuha." Allah Teala sizə din göndərib. Həzrəti Nuha da tövsiyə edib, əmr edib. "Vəllazi awhayna ileykə." Peyğəmbərimizə də "Və ma vassayna bihi İbrahim və Musa və İsan aqimud-din və la tatafarraqu fi." Musaya da, İsa'ya da, İbrahim'e de bu gösterişi vermişik ki Allah'ın dinini icra edin ve parçalanmayın. Dəstələrə bölünməyin. Ən aqimud-din gösteriş nedir bütün peyğəmbərlərə? Bir olun. İnsanları birliyə çağırın. Qoy mən biraz bu ayəni incəliyim. Görün, hansı peyğəmbərlərin adı çəkilir burada? Həzrəti Nuh, Həzrəti İbrahim, Musa, İsa və Məhəmməd sallallahu aleyhi və aleyhi və səlləm. Ulul əzm peyğəmbərlərin adı çəkilir. Bu 5 peyğəmbər ulul əzm peyğəmbərlərdir. Sözün lüğəti mənası belədir. İradə və əzm sahibləri.
Bütün peyğəmbərlər iradə sahibləri olublar. Amma bu peyğəmbərlərin üzərinə qoyulan məsuliyyət daha böyük olduğu üçün, daha ağır olduğuna görə Allah Taala deyir, onlara daha böyük iradə verilib. Onlar daha böyük əzm, iradə sahibləridirlər. Biz onlara nə göstərişi vermişik? Şər'a ləkum minəd-din ma vassa bihi Nuha. Biz Nuha da əmr etmişik. Peyğəmbər sənə də, İbrahimə də və Musa və İsən əqimud-din. Dini iqamə edin. Dinin iqaməsi nədir? Və la tətəfərrəqu fi. Dini icra edin, vəhdətinizi qoruyun. Bu 5 nəfər arasındakı ixtilafdan söhbət gedir, birlikdən söhbət gedir. Yox. Bunlar müxtəlif zamanlarda olublar. Yəni, onların hər birinə verilən əsas göstəriş budur ki, dinin başlıca tələbi budur ki, vəhdəti icra eləyin. İnsanları bir eləyin. Bu çox mühüm bir ayədir. Kəbr aləl müşrikinə mə təd'uhum ileyh. Bu deyir, düşmənlər üçün çox ağırdır. Yəni, sizin birliyiniz, vəhdətiniz düşmənlərin başının daşıdır. İslam düşmənlərinin, Allah düşmənlərinin əsas problemi sizin birliyinizdir. Onların əsas hədəfi də sizi parçalamaqdır. Bu ayrı bir mövzudur. Mən bu mövzunu bugün açmaq istəmirəm. Bu mövzunu ayrı vaxt inşallah lazım gələndə, vaxtı gələndə bir daha bu mövzuya qayıdacağım. Bu mövzu müqəddimədir. Ayın davamında Allah Teala buyurur: "Və mə təfərrəqu illə min ba'di ma ca'ahumul ilmu bəğyan beynəhum." İnsanlar bilə-bilə sonradan dəstələrə bölündülər, qruplara ayrıldılar. Ayə deyir ki, və mə təfərrəqu illə min ba'di mə ca'ahumul ilmu bəğyan beynəhum. Bəğyan beynəhum, yəni haqsızcasına bölündülər. Təcavüzkarcasına dəstələrə ayrıldılar. Haqsızcasına. Bunu etməməli idilər. Vəhdət üçün hər şey var idi. Peyğəmbər göndərmişdi. Kitab nazil etmişdi. Peyğəmbərlər iradə sahibləri idilər. Sona qədər o vəzifələrindən irəli gələn tələbləri yerinə yetirdilər. Amma bunlar çünki qudurdular, harınladılar, vəhdəti pozdular. Bəğyan beynəhum. وَلَوْلَا كَلِمَةٌ سَبْغَتْ مِنْ رَبِّكَ إِلَى أَجَلٍ مُسَمًّى لَغُضِيَ بَيْنَهُمْ. Allah təhdid edir. Deyir, əgər biz öncədən insanlara möhlət verməsəydik, yəni bizim hikmətimiz bunu tələb edir ki, bu insanlara möhlət verilsin. Əgər biz möhlət verməsəydik, bunları məhv eləyərdik. Bunların hökmünü bitirərdik. Yəni, məsələ bu qədər ağırdır. Bu qədər önəmlidir. Bunlar ixtilaf saldılar. Elə bir şəkildə ixtilaf salıblar ki, və innəl-ləzīnə urisul kitabı min ba'dihim ləfi şəkkin minhum murib. Onlar ki, sonradan gəlirlər, növbəti nəsillər ki, gəliblər, onlar Allahın kitabında şübhəyə düşüblər. Allahın dinində şəkk içindədirlər. Çünki bu böylər Peyğəmbərləri görən o müəyyən insanlar elə dində ixtilaflar, parçalanmalar aparıblar ki, sonradan gələn nəsillər artıq Allahın kitabına inanmırlar. Açıq-aşkar Allah Teala 13-14-cü ayələrində buyurur Şura surəsi. Deyir, bu insanların dinsizliyinin, dinə, Qur'ana, İslama şübhə ilə yanaşmalarının əsas səbəblərindən biri budur ki, və əsas səbəb budur ki, bir qisim insanlar harınlayaraq Allahın
kitabını təhrif etdilər. Peyğəmbərlərin göstərişlərinə əməl etmədilər. Ona görə də növbəti nəsillər dindən uzaqlaşdılar, düşdülər zalimların əlinə. Onlar da istədikləri kimi bunlarla davranırlar. İstədikləri kimi bunlardan istifadə edirlər. Vəhdət məsələsi çox önəmli məsələdir. Özü də əsas məsələ budur ki, dinin özündə vəhdəti qoruyasan. Bunlar elə bir işlər görüblər ki, artıq dinin özünü parçalayıblar. Dəstələrə, qruplara. Bu böyük bir xəyanətdir. İslam dinində, Quran-ı Kərimimizdə nə qədər vəhdətlə bağlı bizə göstərişlər verilir. Xüsusilə, baxın nə deyir Allah Teala. Ali-İmran surəsinin 105-ci ayəsində. وَلَا تَكُونُ كَالَّذِينَ تَفَرَّقُوا وَاخْتَلَفُوا مِنْ بَعْدِ مَا جَاءَهُمُ الْبَيِّنَاتِ وَأُولَٰئِكَ لَهُمْ عَذَابٌ عَظِيمٌ. Möcüzələri görə dində ixtilaf törədənlər kimi olmayın. وَلَا تَكُونُ كَالَّذِينَ تَفَرَّقُوا firqələrə bölündülər. وَاخْتَلَفُوا ixtilafa düşdülər. Min ba'di ma ca'ahumul bayyinat. Möcüzələri, Allahın ayələrini görə, bilə dəstələrə bölünənlər kimi olmayın. Bunlar kimə göstərişdir? Bizə. Kimdən söhbət gedir? Bizdən öncəki dinlərdən. Xristianlıqdan, Yahudilikdən, İbrahim Peyğəmbərin ardıca gedən həniflərdən, Nuhun davamçılarından deyir, onlar kim olmayın? Xüsusilə Bəni İsraildən söhbət gedir. وَلَا تَكُونَ كَالَّذِينَ تَفَرَّقُوا وَاخْتَلَفُوا مِنْ بَعْدِ مَا جَاءَهُمُ الْبَيِّنَاتِ. Ayələri, möcüzələri görə ixtilafa düşən, insanları dəstələrə bölənlər kimi olmayın. وَاُولَٰئِكَ لَهُمْ عَذَابٌ عَظِيمٌ. Onlara böyük əzab vəd olunmuşdur. Onlar böyük əzaba düçar olacaqlar. Quran-ı Kərimdə Allah Teala bəzən deyir, azabun əlim, azabun muhin, azabun burada deyir, azim, incidici əzab olacaq. Bir yerdə deyir, Allah incidici əzab vəd edirəm. Bəzi yerdə deyir, azabun muhin, alçaldıcı əzab. Burada deyir, azabun azim. Böyük əzaba düçar olacaqlar bunlar. وَاَعْتَسِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا. Ali-İmran surəsinin 103-cü ayəsində Allah Teala buyurur, وَاَعْتَسِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا. Allahın ipindən yapışın, parçalanmayın. وَاذْكُرُوا نِعْمَةَ اللّٰهِ عَلَيْكُمْ اِذْ كُنْتُمْ أَعْدَاءً فَأَلَّفَ بَيْنَ قُلُوبِكُمْ فَأَصْبَحْتُمْ بِنِعْمَتِهِ خَوَانًا. Allahın nemətlərini xatırlayın. وَاذْكُرُوا نِعْمَةَ اللّٰهِ عَلَيْكُمْ اِذْ كُنْتُمْ أَعْدَاءً فَأَلَّفَ بَيْنَ قُلُوبِكُمْ. O zaman ki düşmən idiniz, Allah sizin aranızda dostluq yarattı. Sizin qəlblərinizi bir-birinə bağladı. Niyə bu ayələri oxuyuram? Allah bizə deyir ki, bütün peyğəmbərlərin vəzifəsi insanları vəhdətə çağırmaqdır. Dini icra etməkdir. Dinin ən böyük vəzifəsi də, ən böyük məsuliyyəti də, missiyası da insanların birliyidir. Sonra deyir, bəziləri parçaladılar insanları. Çünki dinin özünü parçaladılar. Bizə də deyir ki, onlar kimi olmayın ha. Bizə deyir, yadınızdan çıxardıbsınız o günləri. Siz odla dolu olan çalanın bir kənarında durmuşdu. Və kuntum alə şəfa hufratin minənnar. Fənqadakum minha. Sizi orada xilas eləmiş, ey müsəlmanlar. Vəhdət vasitəsilə. Allahın nemətidir. Ənfal 46-da deyir, və atiullaha və rasulahu və la tənəzəu. Necə biz
vəhdəti bərpa edib. Allahım, necə birliyi qoruyaq? Mexanizm nədir? Yol göstər bizə. Ənfal 46-da deyir və atiullaha və rasulahu və la tənaza'u. Allaha və Rasuluna itaat edin. İxtilafa getməyin. Sonra deyir, əgər ixtilaf etsəniz və la tənaza'u fətəfşəlu və təzhəbə rihukum. Əgər ixtilaf etsəniz parçalanarsınız, qüdrətiniz əlinizdən alınacaq. Vasburu innallaha ma'as sabirin. Səbr edin, Allah səbr edənlərləndir. Mexanizm nədir? Allaha və Rasuluna itaat etmək. Vəhdətdən Allah danışdı. Deyir, mexanizmi də budur. Allah və Rasuluna itaat edin. Allah deyəndə Qur'an, Rasul da deyəndə onun sünnəsi nəzərdə tutulur. Yəni, Peyğəmbərin buyurduqları sünnəsi. Allah nə dedi Qur'an-ı Kərimdə? Peyğəmbər nəyə göstəriş verdi? Biz dəfələrlə bunu qeyd etmişik. Peyğəmbərimiz buyurdu, 2 ağır əmanət qoyub gedirəm. 2 ağır əmanət. Qur'an və Əhl-i Beyt. Bunu da dedi, sənədlər də göstərdi ki, biri qalxdı, dedi ki, həsbuna kitabullah. Biz Allahın kitabı kifayətdir. Biz əhl-i sünnə adını çox eşidirik. Biz sünnə əhliyik. Yəni, sünnə ilə gedirik, Peyğəmbərin yolu ilə gedirik. Düzdür, yox. Mənim adım adil olsa, mən ədalətli olaram. Bu kifayətdir mənim ədalətli olmağıma. Adı nə adildir də? Mən adımı adil də qoya bilərəm, şakir də qoya bilərəm, şükür eləyən. Amma o demək deyil, mən şakirəm, şükür edənəm, ya adiləm, ədalətliyəm. Adım adildir. Mən müxtəlif adlar özümə qoya bilərəm. Əhl-i sünnə deyiləndə, sünnə əhli sünnə ilə gedən, ona deyərlər ki, Peyğəmbərin sünnəsi ilə gedə. Peyğəmbər deyir ki, mən 2 ağır əmanət qoyub gedirəm. Peyğəmbərin hədisidir. Müstəhib Müslimdə gəlib, digər kitablarda gəlib. Qur'an və Əhl-i Beyt. Peyğəmbərin sünnəsi nədir? Peyğəmbərin sünnəsidir ki, Qur'an və Əhl-i Beyt ilə gedin. Əhl-i Beytin yoluna gedin. O şəxs Peyğəmbərin sünnəsi ilə gedir ki, Peyğəmbərin buyurduğuna əməl eləyir. Orada biri durub deyir ki, Allahın kitabı bizə kifayətdir. Hə? Sən də onun yolu ilə gedirsən. Sən deyinən filan kəsin sünnəsi ilə mən gedirəm. Sən Peyğəmbərin sünnəsindən danışırsan. Peyğəmbər dedi ki, Qur'an və Əhl-i Beyt. O dedi, təkcə mən Qur'anı qəbul eləyirəm. Sən indi Peyğəmbərin sünnəsi ilə gedmirsən. Özdə demə Peyğəmbərin sünnəsi ilə gedirəm. Deyilən əhli Qur'anam mən. Əgər o adam Qur'anı da qəbul etmiş olsaydı. O Qur'anda da hələ onların problemi var. Mövzum bu deyil. Hakim Neşaburi və digər əhl-i sünnənin mühəddisləri, yəni hədis nəql eləyənləri, belə bir hədis Peyğəmbərdən nəql eləyirlər. Peyğəmbər buyurdu, ən-nucumu əmanun li əhlis səma. Ən-nucumu əmanun li əhlis səma fə-izə zəhəbə ətəhə mə yuadun. Hədis belə də gəlib Hakim Neşaburda. Və ənə əmanun li əshabi mə kunt fə-izə zəhəbə ətəhəm mə yuadun və əhli beyti əmanun li ümməti. Bu hədis belə də gəlib, Hakim Neşabur nəql edir, bu cürdə ən-nucumu əmanun li əhlil ardı minəl qaraq. Ulduzlar yer və səma əhli üçün əmandılar. Keçmişdə insanlar səfərə çıxanda, xüsusilə dəryada üzən gəmilər, qayıqlar
ulduzların, ayın işığında hərəkət eləyirdilər. Ayla, ulduzla öz istiqamətlərini təyin eləyirdilər. Ayə də Quranda vardır. Və huvəl-ləzi cəalə ləkumun nucumə litəhtədu biha fi zulumatil barr vəl-bahr. Bu ayə Ənam surəsinin 97-ci ayəsidir. Və huvəl-ləzi cəalə ləkumun nucum. Allah ulduzu qərar verdi ki, bir hikməti də budur. Litəhtədu biha fi zulumatil barr vəl-bahr. Səhranın, dənizin qaranlıqlarında siz öz yolunuzu tapasınız. İndiki kimi işıq yox idi. Yollarda, küçələrdə. Qaranlıq idi, zülmət qaranlıq idi. İstər səhrada olsun, istər dənizdə olsun. Ayla, ulduzla insanlar öz yollarını təyin edirdilər, istiqamətlərini seçirdilər. Hərəkət edirdilər. Peyğəmbərimiz buyurur ki, necə ulduzlar insanlara yol göstərir, istiqaməti təyin edirlər ulduzların vasitəsilə, ayın vasitəsilə. Və əhl-i beyti li ümmətin minəl əmanun li ümmətin minəl ixtilaf. Əhl-i beytim də ümmətimin əman yeridir, sığınacaq yeridir. Onları ixtilafdan saxlayar. Salavat çəkilin Peyğəmbər və ali Peyğəmbər. Peyğəmbərimiz deyir ki, ixtilafa düşməyin, parçalanmayın. Mexanizm nədən ibarətdir? Quran və əhl-i beytə tabi olun. Onda ixtilafa düşməzsiniz. Şəqələyn hədisində bunu dedi. Bu hədisdə də hakim nəql edir, digərləri mənbələri oxuya bilərəm sizə. Çoxdur. Müttəqi Hindi Kənzül Əmmalda nəql edir, Təbəri nəql edir bu rivayəti. İbn Həcər nəql edir və digər əhl-i sünnə alimləri çoxdur. Zəxairul Uqbada Təbəri nəql edir. İbn Əsakir Tarixi Dəməşqdə nəql edir. Beyhəqi öz kitabında və s. Bu hədisi nəql eləyiblər ki, Peyğəmbər deyir, necə insanlar ayın, ulduzun işığında öz həm yollarını, həm də istiqamətlərini təyin edirlər. Mənim əhl-i beytim də sizin üçün o rolu oynayır. Siz həm öz istiqamətinizi onunla təyin etməlisiniz, həm də yolunuzu. Yolda hərəkət etmək üçün insanın işığa ehtiyacı vardır. Əhl-i beyt işığında siz yolu görəcəksiniz. Əhl-i beyt nuru ilə siz istiqaməti təyin edəcəksiniz. Deməli, Peyğəmbərimiz və mexanizm göstərir. Deyir, istəyirsiniz ixtilafa düşməyəsiniz, yerə əhl-i beytdən yapışasınız. Allah Teala həm Nisa surəsinin 82-ci ayəsində, həm də Peyğəmbərimizin adına olan surənin 24-cü ayəsində belə buyurur. Ayənin əvvəlləri eynidir. Əfələ yətədəbbərunəl Qur'an. Niyə Qur'anda düşünmürsünüz? Niyə Quran barəsində təfəkkür etmirsiniz? Bu çox mühüm bir sualdır. Bəziləri var, Quranda düşünməyi qadağan eləyib. Quranda düşünmürlər, təfəkkür etmirlər. Quran bizi təfəkkürə çağırır. Əfələ yətədəbbərunəl Qur'an. Əm ələ qulubin əqfaluha. Çünki qəlblərinizə qıfıl vurulub. Bunu Peyğəmbərimizin adına olan surədə Allah Teala buyurur. 24-cü ayəsində. 47-ci surənin 24-cü ayəsində. Nisa surəsinin 82-ci ayəsində buyurur: وَلَوْ كَانَ مِنْ عِنْدِ غَيْرِ اللّٰهِ لَوَجَدُ فِي اِخْتِلَافًا كَثِيرًا. Deyir, Quranda şəkkim var, mən sizə bir yol göstərim. O münafiqlərə deyir. Qurana inanmayanlara deyir. Deyir, əgər bu kitab Allah tərəfindən olmasaydı, onda çoxlu səhvlər tapardınız, ixtilaflar tapardınız. لَوَجَدُ فِي اِخْتِلَافًا كَثِيرًا. Çoxlu uyğunsuzluqlar, fərqli, ziddiyyətli fikirlər orada olardı. İndiki uyğunsuzluq yoxdur, Quranda ixtilaf yoxdur. Bu onu göstərir ki, bu
Allahın kitabıdır. Diqqətlə qulaq asın. Deməli, Allah Teala Qur'anın Allah tərəfindən nazil olmasını sübut etmək üçün bir neçə dəlil gətiribsə, biri də budur ki, onda ixtilaf yoxdur. Onun ayələri, Qur'anın ayələri bir-birinin nəinki təksib etmir, bir-birini təsdiqləyir, bir-birini şərh eləyir. Ələl-Əsam da Nəhcül Bəlağada deyir. Onlar bir-birini təsdiqləyir və bir-birini təkmil edir. Müsəlmanlara deyirəm, möminlərə deyirəm, ay qardaşım, əgər Allah Qur'an-ı Kərimdə Qur'anın Allah tərəfindən olmasını ispat etmək üçün bir də belə bir dəlil göstərirsə, yəni əgər Allah tərəfindən bu kitab olmasaydı, onda ixtilaf olardı. Bizə də deyir ki, siz istəyirsinizsə ixtilafa düşməyəsiniz, siz Əhl-i Beytdən yapışın. Çünki onların fikirlərində də ixtilaf yoxdur. Onlar da vəhdət mənbəyidirlər. Salvaçikinin Peyğəmbər var, Peyğəmbər. Peyğəmbərimiz nə buyurdu? Deyir, necə ulduzlarla insanlar öz istiqamətlərini həm də yollarını təyin edirlər, görürlər. Sizin aranızda olan Əhl-i Beyt də o rolu oynayır. Həm sizə istiqaməti göstərir, həm də yolu işıqlandırır, yolu. Nədən bizi saxlayır? Minəl ixtilaf hədis deyir ki, Əhl-i Beyt vəhdət mənbəyidir. Və Əhl-i Beyti əmanun li ümmətin minəl ixtilaf. Əhl-i Beytim ümmətim üçün vəhdət mənbəyidir. İxtilafdan qoruyan əsas amildir. Deməli, necə Qur'an-ı Kərim vəhdət mənbəyidir, Qur'anın ayələrində ixtilaf olsaydı, fərqliliklər olsaydı, ziddiyyət olsaydı, bu olardı bəşərin kəlamı, bəşərin sözü. Əhl-i Beyt də vəhdətə dəvət edirsə, vəhdətin mexanizmini təşkil edirsə, vəhdətə mən də dəvət edə bilərəm, mexanizmini təşkil edirsə, yəni insanlar Qur'ana, Əhl-i Beytə sığınsalar, sarılsalar, ixtilafa düşməyəcəklərsə, bunu göstərir ki, Qur'an Allahın kəlamıdır. Çünki niyə? Onda ixtilaf yoxdur. Əhl-i Beyt də Allahın elçiləridir. Onların arasında ixtilaf yoxdur. Xanım Zəhra salamullah aleyha imamşünas idi. İmamşünas. Xanım Zəhra salamullah aleyha baxın nədir imamətlə bağlı. Deyir, fəcəaləllahul imanə tathiran lakum minəşşirk. Allah imanı şirkdən təmizləmək üçün sizə qərar verdi. İman insanı şirkdən təmizləyir. Allaha iman insanı, daxilini paşlayır. Allaha şərik qoşan insan azad insan deyildir. O insan mənəvi baxımdan əsarətdədir. Özünü tanımır. Öz istedadına bələd deyil. Öz çəkisinə agah deyil. Çünki özünü tanıyan, öz çəkisinə, öz dəyərinə agah olan insan heç vaxt Allahdan qeyrisi qabağında əyilməz. Allahdan qeyrisinə səcdə etməz. İnsan özünü tanıdıqca, özünə bələd olduqca o öz yaradanını axtarar, öz xaliqini axtarar. Çünki belə bir varlığı yalnız və yalnız qüdrətli Allah yarada bilər. İnsan özünü tanımayanda bunun qabağında əyilir. Öz dəyərinə agah olmayanda o özünü ucuz satır. Onu Nəhcül Bəlağada gəlib Həzrət Əli deyir, Qur'anda da deyir. Deyir ki, وَلَا تَكُونُ كَالَّذ۪ينَ نَسُّ اللّٰهَ فَاَنْسَاهُمْ أَنْفُسَهُمْ Allah'ı unudanlar kimi olmayın. Allah onların özünü onlara unutturdu. Yəni, Allah'ı tanımasın, özünü də tanımazsan, özünü tanımasın, mən ərəfə nəfsəhu, fəqəd ərəfə Rabbə. Hər ki özünü tanısa, Allah'ı tanıyar.
Bu tərəfdəndir. İnzüyü tanısan, kimsən? Dəyərli bir varlıqsan. Onda Allahı taparsan. Deyərsən ki, mən adi bir insan deyiləm, adi bir varlıq deyiləm. Allah deyir, imanı insanı şirkdən təmizləmək üçün qərar verdi. Sonra buyurur, وَالصَّلَاةَ تَنْزِيهًا لَكُمْ أَنِ الْكِبْرِ Namaz insandan kibri təmizləmək üçün, təkəbbürlüyü aparmaq üçündür. Səcdə ilə Allaha, təkəbbürlü eləmə. Sonra buyurur, وَطَاعَتَنَا نِظَامًا لِلْمِلَّةِ Bizə itaat ümmətin birliyi üçündür. Və imamətənə əmanən lil-furqa İmamətimiz isə vəhdətin təminatıdır. Peyğəmbər demişdi, Quran demişdi, baxın, xanım Zəhra imamşünasdır. O bilir kimi müdafiə eləyir. Deyir, imamətin önəmini istədiyim. Ümmətin birliyini təmin edən imamətdir. Əgər imaməti qırağa qoysanız, parçalanacaqsınız. Dəstələrə, qruplara, təriqətlərə. Və innəhu ləyələmu ənə məhəlli minha məhəll qutbi minər-raha. Görün, Həzrət Əli nə qəşəm bu məsələyə aydınlıq gətirir. Deyir, o bilir ki, Əbu Bəkir bilir ki, mənim İslamdakı rolum dəyirman daşının oxuna bənzəyər. Dəyirman daşının oxu olmasa, o daş yerində qalar, o məcrasında hərəkət eləyər, onun sürəti artdıqca o öz məcrasından tez çıxar. O ox necə o dəyirman daşını öz məcrasında hərəkət etməsinə səbəb olur və onu təmin edir, İslam ümmətinin də öz məcrasında hərəkət etməsini Əhl-i-Beyt təmin edir, imamət təmin edir. Görün, xanım Zəhranın söhbət taatənə nizamən lil-millə. Ümmətin nizam intizamı bizim itaatimizdən keçir. Quran deyib, Peyğəmbəri deyib ki, Quran və Əhl-i-Beytin ardıca gedin. Onda vəhdətiniz olar. Onda bir olarsınız. Sizdən qabaqdakılar deyir, parçalandılar. وَلَا تَكُونُ كَالَّذ۪ينَ تَفَرَّقُوا وَاخْتَلَفُوا مِنْ بَعْدِ مَا جَاءَهُمُ الْبَيِّنَاتِ Allahın ayələrini, möcüzələrini görə ixtilafa düşənlər kimi olmayın. Siz də Allahın ayəsini gördünüz. Quranı Peyğəmbər tapşırdı, Əhl-i-Beyti tapşırdı. Ay müsəlmanlar, bundan aşkar aydın. Deyir, bizə itaat millətin, ümmətin nizamını bərpa edər, nizam intizamını bərpa eləyər və imamətənə əmanən lil-furqa. İmamətimiz də, rəhbərliyimiz də ümmətin birliyini, vəhdətini təmin edər. Xanım Zəhra bilirdi kimi müdafiə eləyir. Xanım Zəhra imamşünas idi. O imamətin, ilahi rəhbərliyin əhəmiyyətini dərk edərək şuurlu şəkildə Həzrət Əlinin müdafiəsinə qalxdı. Və bu yolda da şəhid oldu. Bu çox önəmli bir məsələdir. Allah inşallah bizi xanım Zəhraya layiq olan şəhərlərdən, müsəlmanlardan qərar versin. Peyğəmbərimiz həm imam idi, həm də Peyğəmbər idi. Peyğəmbərlərin ən üstünü bizim Peyğəmbərimizdir. Allah İbrahim Peyğəmbərə nə dedi? وَجِبْتَلَا إِبْرَاهِمَ رَبُّهُ بِكَلِمَاتٍ فَأَتَمَّهُنَّ قَالَ إِنِّي جَعَلُكَ لِلنَّاسِ إِمَامًا İbrahim imtihana çəkəndən sonra Allah dedi, mən sənə imaməti verirəm. Bu imamət adi bir imamət deyil. قَالَ وَمِنْ ذُرِّيَّتِي Adi rəhbərlikdən söhbət geçsəydi, Allah deməzdi ona ki, o zalimlara yetişməz. قَالَ لَا يَنَالُ أَهْدِ الظَّالِمِينَ Allah dedi, mənim əhdim zalimlara yetişməz. Yəni bu imamət adi insanlara verilməz. İmam heç vaxt zalim olmaz. Bunun mənası budur. İmamətdir, zalimlara verilməz. Yəni imam heç vaxt zalim olmaz. İmam adil olar. Deməli, bu adi imamət deyil. Bunlar ki, deyirlər, mənim imamım filan kəsdir, bəhmən kəsdir. Bu ayət nə zibdir?
Yox, sən dünyəvi rəhbərliyindən söhbət açırsansa, o bizim mövzumuz deyil. Yox, Qur'anın təyin etdiyi imamdan söhbət gedirsə, Allah İbrahimə deyir ki, bu imaməti yalnız və yalnız mən adil və məsuma verəcəm. Zalim ola bilməz o. Əlləmə Təbatabai deyir ki, insanlar 4 qisimdir. Bir, keçmişi pis olan, sonra da hidayət olan insanlardır. Sahabələrin əleyhissalamdan başqa. Bütün sahabələr belə edirlər. Əvvəli bütpərəst olmuşdular, sonra oldular müsəlman. İndi bəziləri də dildə girmişdi. Demək, bir qism insanların keçmişi günah olub, günah əhli olublar keçmişdə, sonradan hidayət olurlar. Öyle bizim aramızda da çoxdur belələr. İkinci bu nəqsidir. Keçmişi yaxşı olub, elələri var idi. Əbu Amir kimi Peyğəmbərdən öncə Hənif dininə qulluq eləyirdi, İbrahim Peyğəmbərin davamçısı idi, Peyğəmbəri təbliğ eləyirdi. Sonra Peyğəmbərliyə seçiləndən sonra bu inkar elədi. Peyğəmbər onda da Əbu Amir ol-Fasiq dedi ona. Mesela kimin atası idi o? Məşhur bir şəxsin atasıdır. Hənzələnin atası. Qasilul Məlaikə. Hənzələ özü Bədir döyüşündə Bədir idi, Uhud idi. Uhudda şəhid oldu. Gəldilər, Peyğəmbərin cəsədini axtarırdılar, məşini axtarırdılar. Çünki xəbər yayılmış ki, Peyğəmbər şəhid olub. Əbu Sufyan idi, bir də bu Əbu Amir. Gördü ki, oğlunun cəsədi düşüb. İstədilər müslə eləsinlər. Da onun atasına görə onun bədəni doğramadılar. Bu Əbu Amirin keçmişi yaxşı idi, amma sonra gəldi. Boğazdı. İkinci qism insanlar Əbu Amir kimidirlər. Üçüncü qism keçmişi də pistir, sonrası da pistir. İslamdan qabaq da elə müşrik idi, ondan sonra da müşrik qaldı. Elə doğulandan müşrikdir, İslamla tanış olandan sonra elə kafirdir. Üçüncü qism budur. Dördüncü qism budur ki, əvvəli də yaxşı olub, axırı da yaxşı olub. Həzrət Əli kimi, Əbu Zər kimi Hənif dininə bula qulluq eləyiblər. Sonra da indi tarixi ixtilaflar ola bilər. Amma Həzrət Əlidəki tarixi ixtilaf yoxdur. Əvvəli də yaxşıdır, sonrasıdır. Əlləmə Təbatabai deyir ki, Əl-Mizanda bu ayənin 124-cü ayənin təfsirində deyir ki, İbrahim Peyğəmbər ki, Allahdan istəməzdi. Allah keçmişi yaxşı olan sonradan azan insanlara imaməti verərsən nəslimdən. Bunu istəməzdi ki. Bunu istəməzdi. Nə olsun keçmişi yaxşıdır, indi azıb da. Bunu Allahdan istəməz ki. Bunu çıxın deyir. Keçmişi pis olan, sonrası da pis olan insan üçün də öz nəslindən olan o bir şəxs üçün bunu istəməzdi. Bunu da çıxın. Qalır iki dəstədə. Keçmişi pis olub, sonra hidayət olub, bir də keçmişi də yaxşıdır, sonrası da yaxşıdır. Deyir, bu üçüncü qism üçün istədi. Dedi, keçmişi pis olub, amma sonra hidayət olub. Ona imamət düşür ya yox. Allah dedi, ona da düşmür. Təkcə keçmişi, sonrası yaxşı olan şəxsə imamət düşür. Ona veriləcək. Mövzum bu deyil. Bu imamət ki, Allah deyir, yalnız və yalnız məsuma veriləcək, adil bir şəxsə veriləcək, Peyğəmbər də bu imamət məqamına sahib idi. Yoxsa İbrahimdən üstün olmazdı. İbrahim həm Peyğəmbər idi, həm də imam idi. Bizim Peyğəmbərimiz də imam idi, həm də Peyğəmbər idi. Peyğəmbərimiz nə dedi? Peyğəmbərimiz dedi, Əntə minni bi mənziləti Haruna min Musa illə ənəhu lə nəbiyyə bədi. Sənin mənə olan nisbətin ya Ali, Harunun Musaya olan nisbəti kimidir. Bir fərqlə ki, məndən sonra Peyğəmbər yoxdur. Demədi, məndən sonra imam yoxdur. İstisna təkcə Peyğəmbərdədir. Bu nəsil davam eləyir. Orada istisna təkcə budur. Peyğəmbər deyir ki, məndən sonra Peyğəmbər yoxdur.
İmamət davam eləyir. Qədirxumda da onu elan elədi. Onun ki, imamın adına qədər sayır Peyğəmbərimiz. Peyğəmbərimiz dünyasını dəyişəndən sonra Qur'anı, imaməti bəyan eləyirdir. Mən Qədirxumda dedim, indi də sizə deyirəm, Qur'an və Əhl-i Beytdən yapışım, birincisi də Həzrət Əlidir. Və Qədirxumda da elan eləmişəm. Keçən xütbələrdə dedim, Həzrət Əli Aleyhisselam rəhbədə deyirdi, kim Qədirxumda olur, dursun şəhadət versin. Ənəs ibn Malik vermədi. Həzrət Əli də onu qarğış elədi. İmamət məsələsi çox önəmli bir məsələdir. Xanım Zəhra buyurur ki, ümmətin vəhdətini təmin edən, ümmətin intizama salan bir önəmli məsələdir. Allah da Quranda buyurur ki, özünüzdən öncəkilər kimi olmayın, ixtilafa düşdülər. Necə ixtilafa düşdülər? Allahın rəsullarının sözündən çıxdılar. Bizim rəsulumuzun sözü nə idi? Bizim rəsulumuzun vəsiyyəti, əmri göstərişi bu idi ki, Qur'an və Əhl-i Beytdən yapışın, onlara sarılın. Həzrət Əli əleyhissalama qarşı o haqsız mübarizədə, o haqsız müharibədə xanım Zəhra salamullah aleyha Həzrət Əlinin yanında qalır və şəhid olur. Şuurlu şəkildə xanım Zəhra salamullah aleyha mübarizəyə qatışmışdı və mübarizəyə qalxmışdı. Həzrət Əlinin imaməti Həzrət İbrahimin imamətinin davamıdır. Həzrət Peyğəmbərimizin imamətinin davamıdır. Və İmam Zaman ağanın imaməti İbrahimin imamətidir. Peyğəmbərimiz deyir, adım mənim adım olan, künyəsi mənim künyəm olan Əhl-i Beytdən bir şəxs qalxacaq, yer üzündə ədaləti bərqərar eləyəcək. Bu, bizim seçkilərimizdən bu imam seçiləcək, yoxsa Allahın seçməyi ilə. İki halda xaric deyil də. Biz onu seçəcəyik, yoxsa Allah? Bəşər onu seçə bilməz. Onu Allah seçəcək. O, Peyğəmbərdir ya imamdır. Peyğəmbərlik bitib. Bu demək imamdır. O, Peyğəmbərimizin imamətinin davamıdır. Həzrət İbrahimin imamətinin davamıdır. Xanım Zəhra salamullah aleyha o imamətin şəhididir. O imamətin şəhididir. Qur'an dedi, vəhdətdən yapışın. Sizdən öncəki din sahibləri, dindarlar, ruhanilər ixtilafa düşdülər. Allah deyir, "Ulaikə ləhum azabun azim." Onlara böyük əzab vədə vermişəm. Siz vəhdəti qoruyun, imamətdən yapışın, Əhl-i Beytdən yapışın, Qurandan yapışın. Vəhdət yolunu seçin. Yoxsa sələfləriz kimi, sizdən öncəki olan o dindarlar kimi ixtilafa düşsəniz, o əzab sizdə tutacaqdır, sizə də aid olacaqdır. Təəssüflər olsun. Hədisdir Peyğəmbərdən. Əhl-i sünnənin ən mötəbər mənbələrində gəlib. Deyir, Bəni İsrailin getdiyi yolu siz müsəlmanlar qarış-qarış gedəcəksiniz. Peyğəmbərimiz deyir. Bəni İsrailin getdiyi yolu siz də müsəlmanlar qarış-qarış gedəcəksiniz. Təəssüflər olsun. Qur'an deməklə Əhl-i Beyti müvəqqəti sıradan çıxartdılar və Qur'anı da məzlum etdilər. Biri mənə dedi, biz Qur'an əhliyik, biz Qur'anı oxuyuruq. O, bəziləri Qur'an çox oxuyur da. Qur'an oxumaq çox vacibdir, çox lazımdır. Mən özüm onu əzbərləmişəm. Amma dedim, əgər siz bu qədər deyirsinizsə, Qur'an əhlisiz, Qur'anın yolu ilə gedirsiniz, bu sualıma cavab verin. Quran deyir, وَقَالَ الرَّسُولُ يَا رَبِّي إِنَّ قَوْمِ اتَّخَذُوا هَذَا الْقُرْآنَ مَهْجُورًا. Qiyamət günündə Peyğəmbərin şikayəti olacaq Allaha. Şikayəti nədən ibarətdir? Ümmətim Qur'anı məzlum eləyib. Qur'andan hicrət eləyiblər. Əgər Qur'an əhlisizsə, əgər bu müsəlmanlar Qur'ana əməl eləyirsə, Peyğəmbər orada nəyə şikayət edəcək? Deməli, Qur'an yoxdur. Qur'anın qiraəti var. Qur'an məzlum olub. Qur'an başqa istiqamətlərə yönəldilib. Təhrif olunub, mənəvi təhrif olunub Qur'an.
Quran məzlum olub. Quran Allah buyurur, hicrət edibsiniz siz Quranla. Əgər bu Quran oxuyanlar, bu müsəlmanlar ki, deyirlər, biz müsəlmanıq, biz Quranın yolu ilə gedirik, biz sünnə yolu ilə gedirik. Və niyə Peyğəmbər qiyamət günündə şikayət edir? Və qala Rasul, ya Rabbi, innə qavmi ittəxəzu hazəl Qur'anə məhkura. Qövmüm Qur'anı məzlum etdilər. Qurandan hicrət etdilər. Deməli, Qur'ana əməl olunmur. Qur'anın göstərişi budur ki, Qur'andan və Əhl-i Beytdən yapışın. Qur'anın göstərişi budur ki, vəhdəti qoruyun. Qur'anın göstərişi budur ki, atiullah və atiur Rasul. Allah və Rasuluna itaat edin. Allahın Rasulü da can üstündə olanda son vəsiyyətində dedi ki, inni tarikum fikum mustaqalin. 2 ağır əmanat qoyub gedirəm. Qur'an Əhl-i Beyt. Qur'an da bizə deyir ki, vəhdətdən yapışın. Özünüzdən öncəkilər kimi ixtilafa düşməyin. Xanım Zəhra bu Peyğəmbərin önəmli vəsiyyətinin uğrunda şəhid olan o böyük şəxsiyyətdir. Məsələ çox önəmli bir məsələdir. Allah deyir, bütün ul ləzimlərə demiş ki, ən əqimud din və la tətəfərrəqu fi. Dini iqamə eləyin, vəhdəti bərpa eləyin. Bu, bütün ul ləzim Peyğəmbərlərin vəzifəsidir, misyasıdır. O vəhdəti təmin edən Əhl-i Beyt və Qur'andır. Onun uğrunda da xanım Zəhra salamullah aleyha şəhid oldu. Allah bizi o xanıma layiq olan müsəlmanlardan, şiələrdən qarşılasın. Allahım sənə and verirəm izzəti və cəlal və Əhl-i Beytin hörmətinə aqibətimizi, axirətimizi xeyirli eyləginən, imanımızı, ixlasımızı kamil eyləginən, bizi bir an belə nəfsimizin öhdəsinə buraxmaginən, Allahım namərdlərə bizi möhtac etməginən, qəbr evinə qədər bizi halal minnətsiz ruzi əta eyləginən, məclisə gələn bacı qardaşlarımızın, analarımızın hacətləri var. Allahım qəlblərdən sənə agahsan hacətlərini rəva eyləginən, həbsdə olan ana bacılarımızın, qardaşlarımızı izzətlə azad eyləginən, Allahım sənə and verəm izzəti və cəlal və Əhl-i Beytin hörmətinə, dünya məzlumlarını, zalimlar üzərində qalib eyləginən, alimlərimizi, müştehidlərimizi, xüsusilə rəhbərimizin pənahında hifz eyləginən, Allahım bu amillərin hörmətinə, dərgahva qalxan bu əllərin hörmətinə, dünya məzlumlarının hörmətinə, Qur'anın, Əhl-i Beytin hörmətinə, xanım Zəhranın şəhadətinin hörmətinə, o mühsün balanın hörmətinə, ağanın zorunu təcil eyləginən. Assalamu aleykum və rəhmətullahi və barakatuhu.